Stop the cultural terror in Karabakh. Stop the cultural terror in Karabakh. Amerika Birləşmiş Ştatları Azərbaycanlıları şəbəkəsi Xocalı soyqırımının 28-ci il dönümü ilə əlaqədar Ermənistanın Vaşinqtondakı səfirliyi qarşısında etiraz aksiyası keçirib. Aksiyada Azərbaycan icmasının Vaşinqtonda və digər şəhərlərdə yaşayan üzvlər iştirak ediblər. Nümayişçilərin əllərindəki plakatlarda Ermənistanın Azərbaycana qarşı təcavüzü və Xocalı soyqırımı haqqında faktlar əks olunub. Onlar dünya birliyinə müraciətlə Xocalı soyqırımını dövlət səviyyəsində tanımaq şüarları, bu faciənin Amerika Birləşmiş Ştatlarının bir çox ştatı dünyanın bir sıra ölkələri tərəfindən tanınması və pislənməsi haqqında məlumatlar yer alıb. Məqsədimiz həmişəki kimi yenə də yerli Amerika ictimaiyyətini, sadə vətəndaşları bu faciə haqqında məlumatlandırmaq, Azərbaycanın haqqsasını, onun ədalətli çağırışını onlara bildirməkdir və eyni zamanda biz Ermənistan səfirliyindən, Azərbaycan torpaqlarından qoşunlarının dərhal çıxarılmasını və eləcə də Xocalı faciəsinin qurbanlarının üzr istəməsini tələb edirik. İstəyirik ki, səsimizi dünya eşitsin, dünya ictimaiyyəti eşitsin və səsimizi istəyirik senatda eşitdirək, kongresdə eşitdirək. Bura gəlməyimizin məqsədi odur ki, bizim səsimizi eşitsinlər və Xocalı soyqırımını soyqırım olaraq tanıdaq. Xocalıya ədalət istəyirik. Send your troops home! Send your troops home! Aksiyanın iştirakçıları Ermənistan hökumətini Xocalı soyqırımını tanımağa çağırıblar. Erməni silahlı qüvvələrinin Azərbaycandan dərhal çıxarılmasını, girovların azad olunmasını və Azərbaycanın məcburi köçkünlərin doğma yurtlarına qayıtması üçün şəraitin yaradılmasını tələb ediblər. Xocalıda doğulmuşam. Mənim valideynlərim, bütün qohum-əqrəbəm o qanlı gecənin şahididir. Mən 92-ci ildə mənim 2 yaşım olubdur. Xocalıda doğulan bir insan olaraq, vətəndaş olaraq demək istəyirəm ki, Amerikadan, Ermənistan səfirliyin qarşısında haykırıram ki, cinayətkarların hər biri beynəlxalq məhkəmə qarşısında itham olunmalıdırlar. Bizim 1 milyon qaçqınımız, köçkünümüz var. Onlar öz doğma yurtlarına qayıtmaq istəyirlər. Mən özüm də Qarabağlı qızıyam. Mənim atam Şuşadan, anam isə Ağdamdandı. Mən öz ata-baba yurduma qayıtmaq istəyirəm. Bu mənim haqqımdır, bu mənim haqq səsimdir. Mənim haqq səsimi dünya eşitməlidir. Aksiya iştirakçıları Türkiyənin Vaşinqtondakı səfirliyin qarşısında toplaşaraq son günlərdə Suriyada şəhid olmuş əskərlərlə əlaqədar qardaş ölkəyə başsağlığı verib, Azərbaycan icması adından öz dəstəklərini bildiriblər. Amerika Birləşmiş Ştatları Azərbaycanlıları şəbəkəsi artıq 13 ildir ki, Amerika ictimaiyyətini Xocalı soyqırımı və ermənilərin digər hərbi cinayətləri barədə məlumatlandırmaq üçün müxtəlif kampaniyalar həyata keçirir. Sürəyə Quliyeva, Rafiq Qurbanzadə, CBC Vaşinqton.